Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed və ali Muhammed. Məhərrəm ayı artıq daxil olub. Allah Teala mömin-möminatın əcrini bol eləsin. Əhl-i Beytin şəfaətini dünya və axirətdə hamımıza qismət eləsin. Əhl-i Beyt ziyarətini Allah Teala hamımıza qismət eləsin. Məhərrəm ayının daxil olması münasibətilə Əjdər bəy məscidində hər gün şam namazından sonra Əhl-i Beytə təziyyə məclisi saxlanılacaq. Ələl-xüsus İmam Hüseyn əleyhissalama. Mömin-möminat dəvətlidir. Hər bir şəxs gəlib iştirak eləyə bilər. O şəxslər ki, iştirak eləyə bilmir, müəyyən səbəblərə görə Şeyx Cavid səhifəsi ilə canlı yayıma qoşula bilər. Əza sahibi 12-ci İmam Əl-Məhdi Əccəlallahu Fərəcəhu Şərif əleyhissalamdır. Allah Teala imamın zuhurunu təcil eləsin. Allah Teala şəhidlərimizi qəriqi rəhmət eləsin. Şəhid ailələrinə Allah Teala səbr inayət eləsin. Bu ay qanın qılınca qələbə çalan bir məfhum və ayıdır. Bu ay batil əqidələri məhv eləyib aradan aparan bir aydır. Hamımızdan, bütün mömin-möminatdan, Əhl-i Beyti sevən hər bir şəxsdən xahişim budur ki, Məhərrəm ayını çox yüksək səviyyədə keçirsinlər, Məhərrəm ayının hörmətini qoruyub saxlasınlar. Allah Teala bizləri Əhl-i Beytə əzadar qərar versin, Allah Teala əcrimizi bol eləsin, günahlarımıza əffə qələm çəksin, vətənimizə əmin-aman qərar versin. Duaların qəbul olması üçün əziz Peyğəmbərimizə salavat hədiyyə eləyən. Allahümme salli ala Muhammed və ali Muhammed.